Zeytun bağları yağı, təbiətimizin sovqatı. Hə, salam, axşamınız xeyir olsun, gözəl insanlar, dəyərli dostlar, yaxın əyləşin. Daha bir reseptdən gəlmişəm sizin qarşınıza. Deməli, gözünüzün altı qaralır. Göz altı qaralmaları necə aradan qaldıraq? O necə deyilə? Prostoy bir sposob deyəcəm sizə. Çox asan və sadə bir üsul. Götürürsüz gözaltı qaralmaları üçün bir çay qaşığı soda və bir çay qaşığı nə? Gənə gərçək yağı. Deyəcəksiniz ki, gənə gərçək yağı mənim birdən üzümə tüy çıxardar filan elə. Gənə gərçək yağı 30, 35, 40, 45 yaşından hər kəs istifadə edə bilər. Yaxşı mı? Yəni, inşallah ki, sual verməzsiniz. Adətən videonu hazırlayıram. Görürəm ki, videoda danışdıqlarımı sual vermişsiniz. Əcəb elib sual verirsiniz. Verin nə qədər suallarınızı verirsiniz. Mən də boş vaxtım olunca sizin suallarınızı cavablandırıram. Deməli, gözəl insanlar, gözünüzün altındakı kölgəni, şişləri aradan qaldırmaq üçün bir çay qaşığı soda və bir çay qaşığı bildiyimiz qida sodası, pişəvaya soda. Qida sodası və gənə gərçək yağı, kastorova maslı, bir çay qaşığı. Qarışdırırsınız, vurursunuz gözünüzün altına, 5-10 dəqiqədən sonra silirsiniz və yaxud da ilıq suyla yuyursunuz. Və bu qarışım daha nəyə faydalıdır? Məsələn, papilomalara, xırda ətxalları olur, insan xırda ətxalı olan boynunda, boğazında, qolunda, sinəsində. Yəni, bunun üçün narahat olun. Birinci növbədə gedin, insulin dirəncinizi, şəkərinizi, qaraciyərinizin qanda analizini verin. Ondan sonra xolesterolu analiz verin. Yəni, bu şeylər analiz verin. Yəni, bu öndə bu çıxanı, papilomanı lap gedib yandıra da bilərsiniz. Amma səbəb orada oturduğuna görə yenə də başqa yerdən verib çıxardacaq. Amma yenə də belə də estetik görkəm üçün siz balaca spiçkan çöpün, qulaq çöpü, qulaq təmizləyən pambıqın ucunda, yəni vura bilərsiniz papilomaların üzərinə, saxlayacaqsınız, qurudacaqsınız, ondan sonra da görəcəksiniz effektini. Bax, bu qədər sizdə, yəni, soruşurdunuz, sizə çox gözəl, ən asan bir üsul dedim. Buyurun, siz də istifadə edin. Bu arada mənim gözəl auditoriyam, YouTube kanalımın çox gözəl bir insanları varmış. Mən bunun üçün Allaha təşəkkür edirəm ki, belə gözəl insanları rast salmaq üçün mənə bu YouTube kanalı açıb böyütməyə kömək etdi. Yoxsa mən Svetlana müəllimə kimi, Rahilə xanım kimi gözəl insanları, bax, son tanıdığım insan Nəcibə soy adı Abdullayevadır deyəsən, üzürlü sayın, əgər soy adın səhv deyirəmsə. Yəni, belə gözəl insanları tanımağa Allah mənə nəsib edir, qismət edir və mən də və siz də mənə güvənirsiniz deyə mən də rahatlıqla sizə deyirəm ki, baxın, sağlamlığınızı qorumaq istəyirsinizsə, sağlam qidalanmaq istəyirsinizsə, məhz tovuz şəmkir səbəti sizin istədiyiniz qidanı sizin evinizə gətirib çıxaracaq. İstər camış südü, toyuq yumurtası, bütün dana ətindən tutmuş quzu ətinə qədər, hündüşqadan tutmuş toyuğa qədər, çolpaya qədər təmiz, dərmansız. Məsələn, mən öz bizim müştərilərimizdən də görürəm ki, hər kəs alan insanlar tərifləyir. Alma sirkəsinin, əlbəttə ki, dağda yetişən alma, Tovuzda, o cür gözəl Şəmkir rayonunda yetişən, mən küçümsəmirəm digər bölgələri, amma yəni mən bu bölgələri sizə məsləhət görürəm. Burada yəni bu kənd təsərrüfatının təmiz məhsullarının satışı bu bölgədədir və mən də sizə bunu məsləhət görürəm. Əlbəttə, Tovuzun, Şəmkirin almasından yiyən elə avtomatik bilər ki, onun alma silkəsi də hansı keyfiyyətdə olar. Bugün Azərbaycan, ümumiyyətlə biz millət olaraq hələ alma sirkəsindən yeməklərimizə düzgün istifadə edə bilmirik. Biz yalnız nədə istifadə edirik? Bəlkə elə xaşda istifadə edirik.
Qalan məsələn, siz suyunuzda istifadə edə bilərsiniz, salatlarınızda istifadə edə bilərsiniz, yeməklərinizdə istifadə edə bilərsiniz. Amma çox təəssüf ki, biz bunu Avropa kimi, dünya kimi yeməklərimizdə, salatlarımızda hələ istifadə etməyi bacarmırıq. Çox istəyərdim ki, hər kəs özü öz evində alma sirkəsini hazırlasın. Bax, bu qədər dostlar, sizə təbii sağlam qidanın ünvanını da göstərirəm. Mənə güvənirsiniz, bu məhsullardan sifariş verirsiniz. Çox sağ olsunlar. Həm bu məhsulları satan insanlar mənim üzümü ağ eləyir. Yəni siz mənə güvənirsiniz, bu məhsulları alırsınız. Həm də bütün auditoriyamın müştərilərinə Allahdan bu yeni ildə, bu gözəl günlərdə, bu günlər xüsusi günlərdir. Bu günlərdə Allahdan bir arzum var. Hər kəsə can sağlığı və bol ruzu. Bəzi insanlar var ki, onların ruzusu azdır, təmiz sağlam qida ala bilmirlər. Təmiz sağlam qida da bugün mağazada, Bakıda satılan bu mağazalarda satılan qablaşdırılmış məhsullardan 2 dəfə artıq qiymətədir. İnşallah ki, Allah sizin də ruzunuzu bol etsin ki, siz də təbii sağlam qida alıb yiyə biləsiniz. Sağ olun dostlar, salamat qalın, Allaha emanət olun.